Onlar da öz kefine gəlsinlər, öz başsın eləyəyik. Bu, Süleymanovların xoşbəxt görüntüləndiyi son fotodur. Bu günlərdə evin kiçik oğlunun toyunda çəkdirilib. Toydan az sonra ailənin tək qızı Aytən Niftəliyevanın və onun qızı Tahirənin ölüm xəbəri gəlib. Anası Mehriban Süleymanova danışır ki, qızı ər evində döyülür, təhqir edilirmiş. Boşanmaq istəyəndə isə övladının əlindən alınacağını söyləyiblər. Qızının ölümündən sonra ananı qınayanlar da çox olub ki, ər evində döyülən qızını niyə boşatmayıb? Əvvəla qız bizdən gizlədib çox şeyi, deyəndə də ucu üstündən keçib. Bizi də əvvəllər çağıranda həmişə qızı təqsirkar görürdülər. Qızın səsini çıxartmağa ixtiyarı yox idi ki, biz də bilək ki, məsələ nə yerdədir. Rəsmi açıqlamada 24 yaşlı Aytən Niftəliyevanın körpəsi ilə birgə intihar etdiyi deyilir. Ancaq mərhumun anası və qardaşı onun qəsdən öldürüldüyünü iddia edirlər. Ailə üzvləri Aytənlə bağlı bütün həqiqətləri ölümündən az əvvəl xəstəxanada vəkilə verdiyi video ifadədən öyrəndiklərini deyirlər. Bacısı ifadəsində həyat yoldaşı Rəhman Niftəliyevlə uzun mübahisədən sonra dama çıxdığını, orada da süpürləşdiklərini bildirib. Uşağın atılmanını xatırlamıram. Xatırlamıram. Bir onu xatırlayıram ki, uşağın dalınca baxdım. Uşaq getdi, elə üzü üstə çırpıldı yerə, çırpılanını gördüm. Yəni, uçub uşağa məli başladı, təsəvvür edin. Ana əgər uşağı özü atıbsa, onun bütün prosesi xatırlayar da. O çox şüurlu bir şəkildə verib ifadəni. O, bacısının uşağı damdan atması haqda deyilənlərə inanmır. Sonra uşağın dalınca mən baxanda məni bir dəfə deyil tələdi bu belə. Mən də büdürədim, amma bir dənə deyil tələdi. Onda uca asıllaşdım, qaldım orada. Onun qolunda burada bir gematoma var idi. Bir də bu hissədə yox, bir də buradan başlayırdı. Təsəvvür edirsiniz, bir də çırpılıb. Süleymanovların tələbi işin intihar kimi yox, qəsdən adam öldürmək kimi araşdırılmasıdır. Ailə kütləvi informasiya vasitələrinə danışandan sonra cinayət işinin baş prokurorluğu nəzarətinə götürüldüyü deyilir. Mərhumun həyat yoldaşı Rəhman Niftəliyev isə sosial mediada haqqında deyilənləri təkzib edib və istintaqın nəticəsini gözləməyə çağırıb. Bu dəqiqə atı hər şeyi tökərəm ki, mən deyiləm. Amma istəsəm deyiləm, bunlar hamısı istintaq prosesidir. Yəni, bunu sadəcə olar, həqiqətən Tahirin balanın qanının arxasına düşürsünüzsə, səbir olun.